keçirməyi sevənlər, hər vaxtınız xeyr olsun. Mag bugünkü mesajını sonda yox, öndə verəcək. Belə ki, bugünkü mesajımız seçilən olmaqdır. Təbii ki, qonaqlarımız da seçilən gənclərdirlər. Eyni zamanda müxbirlərimiz onları unutmamalıdır. Çünki onlar da bir-birindən fərqli xüsusiyyəti ilə seçilən maglarımızdır. Elə ilk seçilənin sujeti ilə biz efirimizi başlayırıq. Salam maqlar, bu dəfə bilirsinizmi rubrikasında sizə smoking haqda məlumat verəcəm. Smoking jacket, yəni siqaret çəkmək üçün geyinilən pencək mənasını verir. Smoking, qara pencək, altdan isə ağ yaxalı köynək və kəpənək qalstukla dəst təşkil edir. Bəs bu pencəyin adının hardan gəldiyini bilirsinizmi? 19-cu əsrdə İngiliz zadəganlarının ziyafətlərində xüsusi siqaret çəkmək üçün otaqlar vardı. Zadəganlara otaqlara daxil olduqda xüsusi pencəklər verilirdi ki, tütünün iyi onların geyimlərinə hopmasın. Daha sonra isə onlardan ziyafətlər üçün geyim kimi istifadə olunmağa başlandı. Elə günümüzdə də bəylər xüsusi ziyafətlərdə smokingdə görünürlər. Smokingin geyinilməsinin də özünə məxsus qaydaları var. Smoking axşam geyimidir, hansı ki, xüsusi ziyafətlərə, qala gecələrinə və ya operaya geyinilir. Klassik smoking qara rəngdə və onun yaxası atlas və ya ipək parçadan hazırlanmalıdır. Onun düymələri yaxanın hazırlandığı parça ilə örtülür. Pencəyin altından ağ köynək geyinilir. Smokingin şalvarı məhz pencəyin hazırlandığı parçadan hazırlanmalıdır və onun balaqları qatlanmır. Ayaqqablara gəldikdə isə təbii ki, qara rəngli olmalıdırlar və onlara uyğun qara corablar. Sonda isə kəpənək qalstuku da unutmaq olmaz. Smoking haqda bacardığım qədər məlumat verməyə çalışdım. Bilirsinizmidən bugünlük bu qədər. Sizinlə mən idim, Mag Etibar. Hələlik!
bugünkü əyləncə hissəsini balaca dostumuza həvalə elədik və onun rəqsi bizə göstərdi ki, biz də heç də səhv qərar verməmişik. Hamınız xoş gəlmişsiniz, əziz dostlar və xüsusilə Leyla. Leyla, xoş gəlmişsən. Çox sağ ol. Necə hiss edirsən özünü? Yaxşı. Rəqs oynayandan sonra laf yaxşı elə. Məsələn, neçə vaxtdır rəqslə məşğulsan? 2 il. İndi neçə yaşın var onda? 7. 7 yaşın var. Müsabiqədə iştirak eləmişsən və neçənci yerin qalibisən? 2-ci. 2-ci yer, vav. Bəs sənə 2-cilik gətirən rəqs hansıydı? Tərəkəmə. Elə burada oynadığın rəqs səni 2-ci eləyib, düzdürmü? Aha. Rəqsinin mənasını bilirsənmi? Kimin oynadığını, harada nərsəyə gəldiyini? Kim oynayıbsa onu bilirəm. Aha, kim oynayıb? Əminə Dilbazi. Aha, sən Əminə Dilbazidən sonra çox gözəl ifa elədin rəqsi. Çox sağ ol, təşəkkür edirəm. Burada Leylanın müəlliməsi də əyləşib. Xumar xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Və necə də uşaqlarla işləmək və onları müsabiqəyə hazırlaşdırmaq? İstədiyinizi ala bildinizmi məsələn Leyladan? Uşaqlarla işləmək ümumiyyətlə çox insana bir xoş təsərrüfat yaradır və onları hazırlaşdırmaq üçün doğrudan çox bir gözəl zövq gətirir. Düzdür, hansısa bir gözlədiyin nəticələri bəlkə də tam çıxarda bilmirsən, amma mən tam razıyam, yəni Leylanın ifa etməyindən, oynamağından. Bəs ikinci yeri tutmağından? İkinci yeri də tutmağından da deyə bilərəm ki, əslində bu çox yaxşı bir nəticədir, çünki orada yaş məhdudiyyəti biraz nəzərə alınmamışdır deyə. Məncə ikinci yerdə çox layiqli bir yerdir. Aha, belə yaş qarşılığı var idi və bu qarşılıq arasından qalibimiz buradadır, birinci yerin sahibi. Mən sizlə həmsöhbət olmaq istəyirəm, xoş gəlmişsiniz. Çox sağ olun. Və nə sizi birinci elədi? Süleymani rəqsi ifa etmişdim, bu mənim birinci yerə uğur gətirdi bu rəqs mənə. Özüm bu rəqsin xoreografiyasını Ofeliya xanım Zeynalova qurub, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllimi. Aha, çox gözəl. Və nənəm haçardan tanırsınız rəqslə, haçandan məşğulsuz? Mən 6 yaşımdan rəqslə məşğulam, amma sonralar bir müddət ara verdim, sonra yenidən başladım. Ümumiyyətlə, rəqsi çox sevirəm, həyat tərzimə çevrilib belə deyək. Bu layihəyə qatılmağa ümumiyyətlə mənim tələbə yoldaşlarım çox mənə dəstək oldular ki, qatıl. Sonra qatıldım və birinci yer oldum. Aha, təbrik edirəm. Və mən müraciət eləmək istəyirəm sizə bəylər ki, bu nəticəsi nə oldu layihənin və niyə görə məhz milli rəqslərin təbliği ilə məşğul oldu bu layihə? Ümumiyyətlə, biz bu layihəni Gənclər Fonduna təqdim edəndə bir komanda şəklində oturduq, fikirləşdik ki, niyə rəqs, müəyyən deyək ki, Latin Amerika rəqsləri fikirləşmişdi, digər rəqslər də fikirləşilmişdi, amma sonradan qərara gəldik ki, elə milli rəqs daha bizim biraz orada tariximiz olduğuna görə, milli olduğuna görə biz belə bir rəqs festivalı yəni, Gənclər Fonduna təqdim edək və belə bir rəqs festivalı təqdim etdik və Milli Rəqs adı altında bu da dəstəkləndi. Bəs bəylər, kimlər müraciət eləmişdi, iştirak eləmişdi layihədə? Layihədə birinci, ikinci yerlər iştirakçılarımız buradadır. Üçüncü yerə də Əfsanə xanım çıxmışdı. Və digər iştirakçılar da, yəni ümumi olaraq 30-a dək iştirakçı var idi. Və 7 nəfər 30 nəfərdən finala təsir qazanmışdı. Aha, çox gözəl. Mən uğurlar arzu edirəm sizin hamınıza. Layihə üçün də təşəkkür edirəm. Qəlblərdə təbrik edirəm. Çox sağ olun. Gənclər yenə seçilərək xəbər olmağı bacarıblar. Siz isə heç narahat olmayın. Biz Mike Xəbərlə onlardan sizi xəbərdar edirik. Vəfa Cahangirova. O da Azərbaycan Respublikası Gənclər Fondunun hər il yaradıcı və istedadlı gənclər üçün təşkil etdiyi Grant müsabiqəsinin qaliblərindəndir. Üstəlik də layihəsində kreativ gəncləri bir araya gətirib, biz gənclərə sağlamlığımızın qeydinə qalmaq və onu qorumaq üçün öz tövsiyələrini çatdırmaq istədik. La noche la que te suplico que no salga el sol. Bailando. Layihəsi haqqında bir çox fikirlər səsləndirərkən, ölkəmizin gələcəyi bizik və onun daha yaxşı formalaşması üçün sağlam olmalıyıq deyən Vəfa Cahangirova sərgisinin məqsədini belə açıqladı.
Layihəmizin məqsədi ondan ibarətdir ki, cəmiyyətimizdə mövcudan sağlamlıq problemlərini gənclərimizə rəsm məsələlərlə göstərərək bu problemlərə qarşı mübarizə aparmaq və cəmiyyət üzvlərimizi marifləndirməkdə öz dəstəyimizi əsirgəməməkdir. Sərgidə rəsm əsərlərinə baxdıqca hər birinin böyük bir məna daşıdığını anladım və dərhal da iştirakçılardan onların təəssüratları haqqında öyrəndim. Öz işimdə bir insanın sağlam və pis vərdişləri yiyələnmiş insanın həyatlarını verməyi, bir tabloda onu ifadə etməyə çalışdım. Mən düşünürəm ki, belə sağlamlığa aid layihələr gənclərimizi pis vərdişlərdən uzaqlaşdırır. Nəinki gənclərimizi, hətta gənc nəslin, yaşlı nəslin də təbiətə olan qayğısını artırır. Maclar, gənclik və sağlamlıq bir arada çox şey qadirdir. Siz də adınızın uca yerlərdən gələrək bayrağımızın zirvələrdə dalğalanmasını istəyirsinizsə, vaxtınızdan gələcək dəyinizi qurmaq üçün yararlanır. Deyirlər, utanmasan oynamağa nə var ki? Gizli gecə adlanan bu tədbirdə isə heç kim utancaq deyil və ən əsası rəqs etməyi sevir. Rafael, niyə məhz gizli gecə? Gizli gecə ona görə adı qoyduq ki, yəni bu sırf yarışma 17:00-da, yəni gecə vaxtı baş verəcək, 20:00-a kimi. Gizliyi isə ondan ibarətdir ki, bura gələn hər kəs, yəni iştirak edənlər hamısı, yəni gördüyünüz kimi maskan olacaq. Layihənin məqsədi tələbə və gənclər arasında rəqsə marağı artırmaq və bizim milli rəqsimizə, milli, müasir və həzin rəqsimizə, yəni ki, gənclərin inteligent səviyyəsini artırmaq, eyni zamanda milli və müasir rəqsimizi gənclərimizə aşılamaqdır. Azərbaycan Respublikası Gənclər Fondunun və Tələbə Gənclər Təşkilatının birgə təşkilatçılığı ilə həyata keçirilən tədbir Azərbaycan Dövlət Memarlıq və İnşaat Universitetində baş tutdu. İmtahanların başlamağına az vaxt qaldığını nəzərə alsaq, bu gecə tələbələr üçün onları stresdən uzaqlaşdıra biləcək ən yaxşı vasitə oldu. Cütlüklər zala daxil olduqdan sonra qalib cütlük üçün nəzərdə tutulmuş tac da zala gətirildi və hər kəs böyük maraqla onun sahibinin kim olacağını gözləyirdi. Ondan çox cütlüyün iştirak etdiyi müsabiqədə bütün cütlüklər 3 rəqs növ üzrə yarışırdılar. Gecənin maraqlı anlarından biri də son zamanlar böyük maraqla qarşılanan maniken şounun da təqdim edilməsi oldu. Artıq ikinci ildir ki, burada iştirak edirik, yəni bu tədbirlə bağlı. Çox da xoşumuza gəlir. İkinci ildir ki, yəni ki, bu bizim üçün daha belə möhtəşəmdir, daha gözəldir. Yəni sevə-sevə gəlirik burada iştirak eləməyə. Həqiqətən superdir, yəni. Həm dostlarla vaxt keçirmək üçün, həm özümüz üçün, əylənmək üçün çox gözəl imkan idi. Və təşkilatçılara dərindən təşəkkürümü bildirim. Və nəhayət ki, gözlənilən an gəlib çatdı. Münsiflər qalib cütlüyün adını açıqladı. Beləliklə, Rəşad Sadıqov və Ülkər Əliyeva gecənin qalib cütlüyü seçildi. Tədbirin rəsmi hissəsi bitsə də, rəqs etməkdən yorulmayan gənclər gecə boyu rəqsə davam etdilər. Əziz dostlar, bizim işimiz seçilən olmağı hədəfləyənləri sizə təqdim etməkdir. Elə onların bir qismi də bugün studiyamızdadır və mən böyük məmnuniyyətlə AUL Channel komandasını dəvət edirəm, buyurun. Dəfədir görürəm, amma Ayşad və Pərvizi başqa-başqa mövzularda qonaq eləmişik. İndi mənə təəccüblü gəldi ki, bu qədər gənci, bu qədər fərqli mövzuda qonaq elədiyim gənci nə bir araya gətirib. Gəlin AOL Channel-dan söhbət açaq, ideyasından başlayaraq.
AOL Channel, mən Orxan Kərimli, müxbiriyəm həmin TV studiyanın. Azərbaycan Dillər Universitetinin nəzdində fəaliyyət göstəririk. Azərbaycan Dillər Universitetinin televiziyasıdır, onlayn fəaliyyət göstəririk. Və rejissorumuz, əlbəttə qrafik dizaynerimiz Pərviz Nəzir. Birlikdə universitetdə baş verən hadisələr, universitetin sujetləri, universitetdə olan tədbirlər və ayrıca da layihələrimiz, projelərimiz var. Tələbələrlə işləyirik, projelər var, qısa filmlərimiz var. Promolar var, belə fəaliyyət göstərir. Nə ehtiyacı duyulur ki, bu kanal olaraq efir yayımlansın, çatsın insanlara? Universitetin belə deyək, tanıdılması baxımından, universitetin deyim, dünyaya açılması baxımından və orada görülən işləri işıqlandırmaq baxımından məncə önəmlidir. Facebook və YouTube-da səhifələrimiz var. Oradan bizi izləyə bilərsiniz. Aha. İndi keçid alaq rejissorumuza ki, biz nələrdən çəkib yerləşdiririk? Orxan qeyd etdiyi kimi, əsasən biz orada keçən tədbirləri çəkirik, onlardan sujetlər hazırlayırıq. Əlavə olaraq açıq dərslər çəkirik. Orada dərsləri biz çəkib yayımlayırıq və bir şey də qeyd edim ki, dediniz bu televiziya nəyə görə yaranıb? Bildiyiniz kimi, Dillər Universitetində jurnalistika fakültəsi də var və praktika üçün onlar bizim televiziyada gəlib praktikada keçirlər. Biz onlarla sıx iş görürük, örgədirik və müxtəlif, misal üçün, sorğular keçirdirik, onlara tapşırıqlar veririk. Ümumiyyətlə, bir çox klublar orada fəaliyyət göstərir. Həmin klublarla biz müxtəlif layihələr edirik. Misal üçün, KVN klubu ilə Adukamedi layihəmiz var, onu hazırlamışıq. Bu veriliş formatlıdır. Bəli, bu veriliş formatlıdır. Əlavə olaraq, jurnalistika klubu bizə gəlir. Onlar hazırlayırlar nəsə rubrika kimi, bir qısa film kimi, sosial çarx daha çox. O yönümlü bir videolar hazırlayırıq və mən rejissor kimi o gənclərə kömək edirəm, məsləhət verirəm və əlbəttə onun çəkilməsində də bütün komanda olaraq kömək edirik. Nə gözəl. Elə komanda demişkən, mən bilmək istəyirəm ki, komanda kimlərdən ibarətdir? Tələbələr varmı komandada və nə kimi fəaliyyət orada bölünür? Komandamız bir rejissor, bir operator, bir müxbir, həm də bizim redaktordur və qrafik dizayner. Biz bu AOL Channel-da çalışırıq, hər bir işimiz müəllif işi olsun və bu, televiziya işçilərinə yaxın bir termindir, şapqalar, perixodlar. Bunların hamısını bizim əməkdaşımız Pərviz özü düzəldir. Çox gözəl. 3D formatda, 2D formatda bunları hazırlayırıq. Bir də operatorımız bugün iştirak eləyənmədi burada. Tələbələrdən isə daimi olaraq yox. Yenə qeyd edirəm, tələbələrin praktika dövrü olur 4-cü kursu bitirəndə. O dövrdə bizə bəli gəlir, onlar o dövrdə praktika keçir. Elə bu yaxınlarda jurnalistika klubundan təklif gəldi. Onlar aprel döyüşlərinə aid şəhidlərlə bağlı bir qısa bədii hissə, qısa film. Və onların yaxınlarından intervyular götürüblər. 2 hissədən ibarət bir belə bir layihə hazırlayıblar. Çox bəyəndim, yəqin ki, aprel ayında onu hazırlayıb artıq yayımlayacaq. Bir il sonra artıq biz onu görə bilərik. Və Pərviz, sizə keçid alım ki, işdən, görülən işdən, komandadan, məqsəddən həqiqətən də məmnunsuzmu və öz ixtisasınızın məşğul olduğunuz işin bu ümumi çərçivədəki rolundan bizə bəhs edin. Məndə əsas tərtibat gedir. Yəni, həm verilişlərin, həm verilən layihələrin tərtibatıdır. Bu, həm mövsümü xarakter daşıyır. Məsəl üçün, yeni il qabağıdırsa, əlbəttə ki, verilişlərin tərtibatı yeni ilə uyğun olmalıdır. Ona uyğun hazırlanmalıdır. Bu isə o deməkdir ki, mən yeni ili daha tez qeyd edirəm. Çünki hamı dekabrda qeyd edirsə, mən artıq oktyabrda başlayıram yeni il uyğun nəsə, ab-hava uyğun bir tərtibat hazırlamağa və əlbəttə ki, verilişlər. Verilişləri də hər öz mövzusuna uyğun olaraq hazırlamaq bir az vaxt aparır. Və bu da o deməkdir ki, ən gec işi təhvil verən mən oluram həmişə. Çünki 2-3 ay qabaq başlamaq lazımdır hər bir işə. Əlbəttə ki, komanda yaxşı olduğuna görə mən də məmnunam. Çünki beləncədir ki, bu iş sırf dəyirmi masa çərçivəsində həll olunur. Hazırlananda müəyyən suallar çıxır, müəyyən təkliflər olur. Bəzən olur ki, edilən işi təzdən başlayırsan. Çünki olur ki, mövzudan kənara çıxır. Onda daha həmin arxa gətirmək üçün bir az vaxt aparır.
Amma belə üçün çox maraqlıdır. Çünki hamı tələbə gənclər nə işləyirik? Gənclər də ki, həmişə yeni nəsə gətirir, yeni ideyalar gətirir. Onun da tərtibatını hazırlamaq daha maraqlı olur. Bəs siz gənclər yetişdirirsiniz məsəl üçün təcrübəyə gəlirlər, nəsə çəkmək üçün və s. Çox vaxt nəyə gəlir? Gəlirlər hansı bir layihədə, hansı bir effektlərin edilməsi, o necə edilir, suallar verirlər. Onu da biz çalışırıq, kömək edək. Nə planlayırıq gələcək üçün? Artıq yeniliklərin ilidir, vaxtıdır, dövrüdür. Yeni layihələrimiz var yenə bizim. Qısa filmlərimiz var, layihələrimiz var. Bunları planlayırıq yeni ildə çəkək, onları yayımlayaq. Yenə tələbələrlə, dediyimiz kimi, Aşəd mənim də qeyd elədi, aprel döyüşləri ilə bağlı bir qısa film kimi, bir sənədli film deyək, belə bir şey olacaq. Onun üzərində işləyirik və... Veriliş çəkmək ideyası bəlkə? Bəli, veriliş var. Bizim Adu Komedi, Aşəd mənim vurğuladı, Adu Komedini çəkirik. All AUL News deyə bir xəbərlər olaraq bir verilişin üzərində işləyirik. O da inşallah yaxın gələcəkdə yayımlanacaq. Belə verilişlərimizin üzərində işləyirik. Bəs bu sual tam sənindir ki, maraq, münasibət, baxış, baxanlar, bunu necə tənzimləyirsiniz? Baxın, nə qədərdir? İstədiyiniz kimidir mi? İstədiyimiz kimidir. Universitetin, yəni biz əlbəttə ki, takib edirik də, belə deyək, biz yoxlayırıq, bizə baxış nə qədərdir? Sujetlərimizə baxış nə qədərdir, hətta biz universitetin tanıtımını, tanıtım çarxını çəkdik, ona əməlli bir baxış var, yəni bütün dünyada, nəinki Azərbaycandan və bunları həmişə biz nəzərdə saxlayırıq və baxış həqiqətən də çoxdur. Aha, auditoriya hədəflənib, deməli, Dilər Universitetinin tələbələri yoxsa ümumən hamı bunlar? Xeyr, bütün əsasən Dilər Universitetinin tələbələridir, oranın universitetin televiziyası olduğu üçün, amma sadəcə ona demək olmaz bütün dünyada, bütün bizim açıq dərslərimiz var, məsələn, açıq dərslərdən istənilən bir gənc, istənilən bir tələbə girib o dərsə izləyərək, baxaraq yararlana bilər. Aysa, mən də bu mesajı istəyirdim sizdən ki, kim baxsın sizə, kimə müraciət, necə bir müraciət? Əla, dostlar, belə bir kanal var, YouTube kanalı da, online kanalı da yararlana bilərsiniz. Çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun, təşəkkür edirik. Günayın qəhrəmanları həmişə çox maraqlı olur. Onun bugün üçün seçdiyi sujetinin mövzusu isə mənim özümə çox maraqlıdır. Gəlin, birlikdə izləyək. Maqlar, son zamanlar Faysart barədə tez-tez eşidirik. Tərcüməsi, üz və incəsənət mənasını verən, insan simasında əks olunan rəsim nümunələri müasir dövründə bu olsa da, yaranma tarixi eramızdan əvvələ gedib çıxır. Belə ki, qədim dövr insanları ovçuluqda və dini ayinlərdə müxtəlif bitkilərdən istifadə etməklə üzlərini boyayırdılar. Əsrləri aşaraq günümüzə gəlib çatan bu ənənə müxtəlif bayramlarda, tədbirlərdə və karnavallarda öz əksini tapır. Maqlar, əgər siz də rənglərin palitrasını öz simanızda əks etdirmək və yeni il ən fərqli obrazla qarşılamaq istəyirsinizsə, onda ekrana biraz da yaxın əyləşin. Çünki Mag Aydan kreativ əl işi ilə Face Art-ın sirlərini sizinlə paylaşacaq. Rəsimizə təhsil almışam, sonradan Faysartla məşğul olmuşam. Faysartda üz üçün kraskalardan istifadə olunur, fırçadır, süngərdir, belə sudur istifadə olunur. Faysart üçün istifadə olunan boyalar üz üçün ziyansızdır və insan dərisinə ziyan vermir. Faysart üzdə bir gün qala bilər, suyla yuvanda gerdən bir şeydir bu. Faysartla artıq 3 ildir məşğulam və bu Faysart üzdə sərgi haqqında fikirləşirəm. Verilişimizin əvvəlində seçilən olmaq deyə bir mesaj verdik. Verilişin sonunda da həmin sözümüzün üstündə dururuq. Sonda isə Əliyyəci Şarı Mağazalar Şəbəkəsinə və MN Salona təşəkkür edirəm. Hələlik!